əvvəlkilərdə olduğu kimi 2010-cu ildə düşünürəm ki, Sumqayıt idmançıları üçün uğurlu illərdən biri kimi tarixə düşdü. Bu keçirilən tədbirləri biz saysaq bu saatlarla vaxt aparar. Amma bir çox tədbirlər, hansı ki, şəhər səviyyəsində keçirilən şəhər yarışları, Azərbaycan çempionatları ilə yadda qaldı. Bir sıra Azərbaycan çempionatları, bir sıra idman növləri üzrə Sumqayıt şəhərində keçirildi. Ki, bu da ilk növbədə həm Gənclər və İdman Nazirliyinin, həm federasiyaların Sumqayıt idmanına olan o hörmətindən, etimadından, diqqətindən gəlirdi. Ona görə də mən fürsətdən istifadə edib Nazirliyin rəhbərliyinə, Nazirimiz Cənab Azad Rəhimov başda olmaqla öz təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. Sumqayıt idmançıları yola saldığımız 2010-cu ildə beynəlxalq səviyyəli yarışlardan 160-dan artıq medal əldə ediblər. Ümumilikdə Respublika beynəlxalq səviyyəli yarışlardan əldə olunan medalların sayı 900-ə yaxındır. Bu da əvvəlki illərlə müqayisədə, yəni 2005-ci illə müqayisə etsək 3 dəfədən çox, yəni artım var. Bu da ondan real gəlir ki, yəni artıq keçirilən sistemli şəkildə şəhər yarışları, turnirlərdə idmançıların sistemli şəkildə iştirak etməsi, yəni o imkanların yaranması artıq bu medalların sayında da özünü göstərir. Şübhəsiz ki, idmanın nəticələrini təkcə prezidentimiz dediyi kimi o medalların sayına ölçmək düzgün olmazdı. Yəni Sumqayıt idmançıları bu il dünya və Avropa yarışlarından, rəsmi kubok yarışlarından, çempionatlarından 59 medal qazanıblar. Bu da əvvəlki illərlə müqayisədə yenə də bu medalların sayında artım var. Bu o deməkdir ki, və bunlardan 20 medal qızıl medaldır. Yəni 20 dəfə Sumqayıt idmançıları dünyanın ayrı-ayrı ölkələrində Azərbaycanın bayrağını qaldırıblar, himnini səsləndiriblər. Şübhəsiz ki, bu da bizim hər birimizdə çox böyük qürur hissi oyadır. Və mən ilk növbədə bu nailiyyətlərimizi əsaslandırıram. Bizim şəhərimizdə doğrudan da çox peşəkar məşqçi müəllimlər ordusu var. Və onların əməyinin, zəhmətinin nəticəsidir, sistemli şəkildə məşqlərin aparılmasının nəticəsidir, sistemli şəkildə keçirilən yarışların nəticəsində bax biz bu nailiyyətlərə nail olmuşuq. Amma bütün bunlardan əlavə mən qeyd eləmək istəyirəm ki, əgər dövlətimizin qayğısı olmasaydı, prezidentimizin, cənab İlham Əliyevin qayğısı olmasaydı, biz bu nailiyyətləri əldə edə bilməzdik. Bizim şəhərimizdə çox gözəl bir belə bir tendensiya yaranıb ki, yəni hər il istər gənclər sayəsində, istər idman sayəsində yüksək nailiyyət əldə edən gənclər şəhər rəhbərliyi tərəfindən qəbul olunur. Bu həm ali məktəbə qəbul zamanı yüksək nailiyyətlər əldə edən gənclərdir, eyni zamanda beynəlxalq yarışlarda, fənn olimpiadalarında, idman yarışlarında şəhərimizi təmsil edən gənclərdir ki, və mən sizi inandıram ki, bu görüşlərin çox böyük əhəmiyyəti var. Çox böyük stimul yaradır. Yəni gəncləri növbəti qələbəyə ruhlandırır. Yəni onlar hiss edirlər ki, şəhərin rəhbərinin bu məsələlər diqqət mərkəzindədir. Və belə olan halda mən düşünürəm ki, elə bizim nailiyyətlərimizin də bax başlanğıcında bax bütün bunlar dayanır ki, illərlə nailiyyətlərimiz də artır. İndi ölkə başçısının tapşırığı ilə bizim şəhərimizdə Olimpiya idman kompleksi tikilir artıq yekunlaşmaq üzrədir. Gələn il onun istifadə verilməsi nəzərdə tutulur. Yenə də prezidentimizin dəstəyi və köməyi ilə şəhər rəhbərliyinin müraciəti əsasında bir sayılı uşaq gənclər idman məktəbi demək olar ki, tamamilə yenidən qurulur və Olimpiya komplekslərindən heç də geri qalmayan bir məktəb orada yeni idman növlərinə şərait yaranır ki, bax bu da şəhərimizin idman ictimaiyyətini ruhlandırır və bu ilin əvvəlində də, yəni 2010-cu ilin əvvəlində də bizim şəhərimizdə şahmat tamam məktəbi tamamilə yenidən qurulmuş və idmançıların istifadəsinə verilmişdi. Və bütün bunlar hamısı idmançılarımızda çox böyük ruh yüksəkliyi yaradır və daha böyük nailiyyətlərə yəni səsləyir onları. Buna görə də mən fürsətdən istifadə edib, birincisi sizə təşəkkür edirəm ki, diqqətdə saxlayırsınız Sumqayıt idmanını və eyni zamanda bütün şəhərimizin gənclər adından, idman ictimaiyyəti adından, idmançılarımızı bu yüksək uğurları münasibəti ilə, gənclərimizi əldə etdikləri uğurlar münasibəti ilə təbrik edirik onlara. 2011-ci ildə arzulayır ki, sağlam, firavan, işıqlı, yəni bir həyat yaşasınlar, çoxlu nailiyyətlər əldə etsinlər.